İyun 26-sı Azərbaycan Silahlı Qüvvələrinin yaradıldığı gün hər il ölkəmizdə Ümumxalq Bayramı kimi təntənəli şəkildə qeyd edilir. Bu günün bayram kimi tarixləşməsinin müəllifi, müasir Azərbaycan ordusunun qurucusu, xalqımızın ümumilli lideri Heydər Əliyevdir. Ulu Öndərin 1998-ci il mayın 22-sində imzaladığı fərmanla 1918-ci ildə Azərbaycan Xalq Cumhuriyyəti dövründə General Səməd bəy Mehmandarovun rəhbərliyi ilə ilk əlahiddə Azərbaycan korpusunun yaradıldığı gün 26 iyun Azərbaycan Respublikasının Silahlı Qüvvələr Günü elan edildi. Ümumilli lider Heydər Əliyev bu fərmanı ilə tarixi həqiqətin və milli ordu quruculuğunda varislik ənənələrinin bərpası istiqamətində çox gərəkli bir addım atdı. Ümumilli lider Heydər Əliyevin ordu quruculuğu, eləcə də milli təhlükəsizlik siyasəti ilə bağlı başlattığı işler onun siyasi kursunun layıklı davamısı Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev tərəfindən uğurla devam etdirilir. Azərbaycanın bütün strateji əhəmiyyətli sahələrində dinamik inkişafa yol açan, ardıcıl və sistemli islahatları həyata keçirən dövlət başçısı ordu quruculuğuna da xüsusi diqqətlə yanaşır. Milli ordunun müdafiə qüdrətinin və döyüş qabiliyyətinin artırılması, maddi texniki təchizatının yaxşılaşdırılması, o cümlədən hərbi qulluqçuların sosial müdafiəsi tədbirlərinin gücləndirilməsi bu siyasətin prioritet istiqamətləri kimi diqqəti çəkir. Ölkəmizdə son illərdə dinamik inkişafı, silahlı qüvvələrin büdcəsinin artması və nəticə itibarilə ordumuzun güclənməsi ilə müşahidə olunması Cənab Prezidentin öz vədinə sadiq olduğunu təsdiq edir. Azərbaycan Prezidenti Ali Başkomandan İlham Əliyevin xüsusi diqqət və qayğısı sayəsində son illərdə ordunun döyüş qabiliyyəti də yüksəlmiş. Maddi texniki bazası əhəmiyyətli dərəcədə möhkəmləndirilmiş, hərbçilərin sosial vəziyyətinin yaxşılaşdırılması istiqamətində mühüm addımlar atılmışdır. İkinci Qarabağ müharibəsi zamanı ordumuzun əldə etdiyi böyük zəfər Azərbaycan ordusunun qüdrətini bir daha göstərir. 30 ilə yaxın bir müddət işğal altında qalan torpaqlarımız işğaldan azad olundu. Onlar Azərbaycan xalqına böyük zəfər sevinci yaşatdılar. Bu yolda öz canlarından, qanlarından keçdilər. Necə ki, himnimizdə deyildiyi kimi, qan töhməyə cümlə qadir oldular, can verməyə cümlə hazır oldular, öz müqəddəs amallarına çatdılar. Azərbaycanın ayrılmaz hissəsi olan Qarabağ torpaqlarını işğaldan azad etdilər. Yaşasın müzəffər Azərbaycan ordusu!